hamısını bedensine kovatsın. Hamısını. Hepsini de almıyor doktora bağlı. Zaur'un komandiri deyir. Zaur ermeni dilini təmiz bilirdi. O ermenilerin içine sızıp onlarla söhbət edirdi. Zaur onların güvenini o kadar kazanmışdı ki, ermeniler onun Azerbaycanlı olduğunu qətiyyən hiss etmemişdi. Ermeniler Zaur'a Niva markalı maşın hediye etmişdiler. Elə o Niva ile Zaur bize ne kadar ermeni komandirini əsir kimi getirir. Axırda Zaur Niva'nın içine Zaur Sumqayıt yazıp aşırtmışdı. Zaur bizim gözümüzüydü. Xüsusi təyinatlı gizir Zaur Ələsgərli, oktyabrın 31-i Xocavənddə şiddətli döyüş zamanı yaralı yoldaşını döyüş meydanından xilas edən qəhrəmancasına şəhid olur. O, 1 noyabrda Sumqayıt Şəhidlər Xiyabanında dəfn edilir. Nətərsiniz, burada vəziyyət əladır. Hər şey zor, hər şey gözəl, hər şey bunda. İnşallah bundan da yaxşı olacaq. İnşallah bundan da rəyəcəyəcək. Altyazı M.K.